Müdafiə Nazirliyindən verilən məlumata görə, oktyabrın 23-ü gündüz saatlarında Cəbrayıl rayonu istiqamətində Ermənistan silahlı qüvvələrinə məxsus Bzez zərbə pilotsuz uçuş aparatı ordumuzun bölmələri tərəfindən aşkar olunaraq xüsusi texniki vasitələrlə yerə endirilib və zərərsizləşdirilib. Həmçinin düşmən tərəfi oktyabrın 24-ü səhər saatlarından etibarən Tərtər və Bərdə rayonunun ərazilərindəki yaşayış məntəqələrimizi atəşə tutub. Aslan Nadiroğlu, Baku TV.